Qovlanıb hamısı. Həbir qıraşdan çıxırlar. Hamısı növbətin ölkələrdir. Bir şəhər oturur. Hamısını götürürüm, hamısını götürürüm bunları. Bunlar sizə nə təz qıraş göstəriblər ki? Gəlib orada yığılıblar bura ki, Qarabağ qazilərini sındırmaq üçün. Sizin sözlə hücum edənlər olub aralarında? Hamısı. Bax, içəridə, bax, durub qaçırlar. Bax, hamısı qıraşdan çıxırlar. Bax, bunlar hamısı. Bax, sıra gəlir, bura gəlir. Bir dənə qazi ev tikdiyinə görə, bax, bunun hamısı qrajdansı paltarda tökülüb gəlib, bax, hamısı getdi, bax, görürsünüz, bax, içərdən çıxırlar, bax, çəkin, bax, saysız, hesafsız, qazilərin üstə görür, nə qədər insan gəlir, bax, fikir verirsiniz, bax, fikir verirsiniz, bax, buna bax, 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 hamısı növtikçilərdir, qrajdansı paltarda özlərimiz olmaq. Siz sizə hücum edirlər? Bəli, bəli, səhər-səhər çox ağır söhüş təhkirlərlə bizə qayıtdılar ki, görün sizin başınıza nə oyunlar açacaq, pis-pis söhüşlər. Nə baş verir burada? Nə baş verir burada? Qarabağ qaziləri söndürürlər. Bütün hamısı yığılıb buna bax. Gör millətin başına nə ulaşırlar. Telefonu düzəltirlər. Üstünü zəllər. Çıxın yiyin. Çıxın yiyin. Sıçın. Sıç bırak. Bırak. Çıxın. Bırakın çıxın yiyin. Sıçın. Gördün yığılır. Oh,